Salam, vaxtınız xeyir dəyərli tələbələr. Bugün sizinlə birlikdə yeni bir mövzu izahı, yəni müxtəlif mühitlərdə deməli elektrik cəryanı mövzu izahına deməli başlayacağıq. İlk öncəliklə deməli burada fərqli deməli hallara baxacağıq. Hər bir materialda, yəni hər bir belə deyim də, növdə, cürdəki deməli vəziyyətlərdə olan deməli elektrik cəryanlara baxacağıq. Zaten mövzunun adından da görünür ki, müxtəlif mühitlərdə elektrik cəryanı. Mövzunun adını yazaq. Bu nə idi? Aha. Deməli ilk hal olaraq baxacağıq metallarda. Metallarda olan deməli elektrik cəryanı deməli burada özəlliklə metallardakı elektrik cəryanı əldə etmək üçün bizə ya deməli tam dövrə lazımdır, ya da ki deməli potensiallar fərqi lazımdır. İlk öncəliklə deməli buraya yazaq, ya deməli qapalı dövrə lazımdır. Qapalı dövrə və ya tam dövrə də deyilir bu. Qapalı dövrə və ya tam dövrə və ya deməli potensiallar fərqi lazımdır. Aha. İndi potensiallar fərqinə deməli bir kiçik nəzər yetirək. Aha. Məsəl üçün bizdə deməli belə bir naqilimiz olsun. Deməli bura müsbət, bura mənfi. Bu hissəyə biz deyirik ki, deməli bilirik ki, deməli naqil içərisindəki deməli hərəkət edən elektronlar intensivlik xəttlərinin əks istiqamətinə, yəni cəryan axının əks istiqamətinə gedir. Çünki buradakı elektronda mənfi yük olduğu üçün həmişə müsbətə doğru gedəcək və həmçinin bilirik ki, deməli cəryan istiqaməti həm bu tərəfdir, həm buraya yazaq cəryan, həmçinin deməli intensivlik vektorunun istiqaməti də deməli bu istiqamətdən müsbətdən mənfiyə doğru olacaq. Bu hissədən deməli naqilin bu hissədən bu hissəyə doğru axmasına biz dedik ki, deməli bu potensiallar fərqidir. Yəni bu düyün nöqtələri arasındakı deməli fərqə potensiallar fərqi deyirik. Yəni burada biz görürük ki, deməli metallarda olan ilk öncəliklə deməli hərəkət deməli yəni yük daşıyıcılar sərbəst elektronlardır. O zaman buraya yazaq. Deməli əlavə olaraq sərbəst elektronlar. Bunlardan fərqli olaraq həmçinin sərbəst elektronlar bu deməli dövrə hissəsi üçün hərəkət eləyirsə, o zaman burada Ohm qanunu ödənilir. Aha. Ohm qanunu o zaman ödənilirsə, biz Ohm qanunu U bərabərdir I düsturuna baxaq. Buradan U bölünsün R bərabərdir I düsturunu almış olduq. Yəni biz deməli bundan əvvəlki mövzumuzda sabit cəryan mövzusunda demişdik ki, naqilin gərginliyi nə qədər çoxdursa, naqilinə axan cəryan o qədər də çoxdur və həmçinin deməli naqilə axan cəryan naqilin müqamətindən deməli tərs mütənasib asılıdır. Çünki elə bir ki, bu naqildir sizin, deməli bu naqilimizdir. Buradan məsəl üçün deyək ki, cəryan axır və deməli elə bir ki, bunu belə də təsəvvür edə bilərsiniz ki, naqilə elə bir ki, bu hissədən çıxan bir deməli qüvvə var. Bir qüvvə və buna müqavimət deyilir. Yəni deməli müqavimət artdıqca cəryan keçməsi artıq çətinləşir. Bu hala deməli biz müqavimət demişdik və volt amper xarakteristikasına əsaslanaraq demişdik ki, U-nun I-dən asıllığı deməli buradakı alfa bucağını deməli taparsaq qarşıdakı xəttin bitki xəttinə nisbəti tangens alfanı verir, o da bərabərdir R. Bu hissəyə belə yaza bilərik. Deməli bu hissəyə bir U deyəcəyik, bu hissəyə də bir I deyəcəyik. Aha. İndi deməli bu hissəni yazdıqdan sonra buradan deməli U bərabərdir I düsturundan və I bərabərdir U bölü L düsturundan xatırlayırsa biz keçən dərs deməli demişdik ki, U I-dən düz mütənasib asılıdır.
deməli, sonra R nə U-dan, nə də I-dən asılı deyil. R nədən asılı idi? Xatırlayırsınızsa, keçən dərs demişdik ki, R bərabərdir rho L bölünsün S. Yəni xüsusi müqamət naqilin xüsusi müqamətindən, onun uzunluğundan və en kəsinin sahəsindən asılıdır. Xüsusi müqaməti həmçinin materialın növü kimi də yadda saxlaya bilərsiniz. Və buradan deməli bu hissəyə də baxarsaq, o zaman deməli R L-dən düz mütənasib asılıdır. R en kəsin sahəsindən deməli tərs mütənasib asılıdır. Amma deməli buradan rho üçün biz nə yazmışdıq? Rho, yəni xüsusi müqamət nə I-dən, nə U-dan, nə L-dən, nə də S-dən heç birindən asılı deyil. Bunu da unutmayın. Və biz xatırlayırsınızsa, deməli, keçən dərs bəzi, deməli, naqilə təsir edən müxtəlif təsirlər danışdıq. Məsəl üçün, kimyəvi təsir olsun, kimyəvi təsirə biz baxdıq, deməli, bu akkumulятordakı hissələrdə baxdıq. Yəni, demişdik ki, burada məsəl üçün bir, deməli, dövrəmiz var və dövrəyə, deməli, akkumulyator birləşdirir və, deməli, akkumulyator vasitəsilə, daha doğrusu yəni kimyəvi təsir vasitəsilə buradakı deməli yükləri, müsbətdəki yükləri atırıq mənfidəki yüklərə və mənfidəki yükləri, yəni burada müsbətdən mənfiyə doğru hərəkət etdiyindən dövrə, buradakı elə bir ki ion alış-verişi yaranır və biz bu ion alış-verişin kimyəvi təsir, yəni deməli buradakı zərrəciklərin kimyəvi enerjisindən söz eləmişdik. Həmçinin deməli kimyəvi enerjidən əlavə olaraqdan burada indi naqilin deməli temperaturla olan asıllığına baxacağıq. Xatırlayırsınızsa keçən dərs demişdik ki, fikir versəniz, əgər naqildən cəryan keçərsə müəyyən bir istilik baş verir. Bunun ən sadə örnəyi məsəl üçün telefonunuzu məsəl üçün zaryadkaya qoyandakı halı misal gətirmişdik. Yəni məsəl üçün telefonun zaryadka hissəsi isinməyə başlayırsa, yəni oradakı keçən cəryanın deməli verdiyi istilikdən söz gedir. Və burada da metal naqilin deməli temperaturla asılılığı üçün deyə bilərik ki, R bərabərdir R0 vurulsun 1 plus delta, daha doğrusu alfa delta T. Alfa delta T. Və deməli bu hissədən deməli bu düstur müqamətin, yəni naqilin, metal naqilin temperaturla olan asıllığına baxdıq. İndi bu hissədən deməli baxaq görək kimdir? R0 buradakı 0 dərəcədəki deməli müqamətdir. R ixtiyari deməli temperaturdakı müqamətdir. Və deməli delta T bizim deməli enerjidən də bildiyimiz kimi deməli temperatur dəyişməsidir. Temperatur deməli dəyişməsi. Və yaxşı bu hissəyə baxdıq. Bəs buradakı alfa nəyə xarakterizə eləyir? Alfa müqamətin bunu qısa yazsam, deməli müqamətin temperatur əmsalıdır. Bunu deməli özünüzə qeyd edin və buradan deməli bəzi hallara baxaq. Məsəl üçün buradan deməli mörtəzəni vurub açarsaq R bərabərdir R0 üzərinə gəlsin R0 alfa delta T. Mən buradan R0 buradan yazım. Mən buradan deməli R0 alfa delta T bərabərdir R minus R0 yaza bilərəm. Və buradan deməli alfa bərabərdir R minus R0. Deməli bu hissəni də bunu da atıram bu hissəyə. Olacaq R vurulsun delta T. Yəni burada deyirik ki, metal naqili 1 Kelvin deməli qızdırması zamanı müqamətin nisbi dəyişməsinə bərabər olan kəmiyyətə müqamətin temperatur əmsalı deyilir. Yenə deyirəm, metal naqili 1 Kelvin deməli qızdırdıqda müqamətin nisbi dəyişməsinə deməli buna nisbi dəyişməsinə burada biz alfa deyirik və biz bu alfa müqamətin temperatur əmsalı deyirik. Bilirik ki, müqamət
deməli temperatur düz mütasibdir. Temperatur artdıqca müqavimət də artır. O zaman deməli biz bunun üçün vahid alarsak, məsəl üçün burada alfa nəyə bərabər olacaq? Deməli 1 bölünsün Kelvin olacaq. Çünki burada R-lər ixtisar gedəcək. 1 bölünsün Kelvinə, deməli Kelvin üstü -1 qiymətini almış olacağıq. Və bu hissəni deməli bir kiçik qrafiklə nəzər yetirək. Deməli R-in delta T, daha sonra T-dən asılılığı burada Kelvinlə nəzərdə tutulur. Aslına baxarsaq, müqavimət 0 ola bilməz. Ona görə də müəyyən bir kiçik, yəni 0 dərəcədəki temperaturdakı müqavimətə baxacağıq. Yəni 0 Kelvin olarsa, deməli daha doğrusu 0 deməli Kelvin yoxdur, 0 temperatur olarsa bura 273 Kelvin olmuş olacaq. Bunu da deməli molekulyar kinetik nəzəriyyəsində anlatmışdıq. Və burada xüsusi madəm ki müqavimət üçün yazıq bunların hər bir şeyini, o zaman xüsusi müqavimət üçün də yazaq. Xüsusi müqavimət üçün yazarsak, rho bərabərdir rho 0 vurulsun 1 plus alfa delta T. Buradakı düz tur açılımının hər biri də bura aiddir. Və buradan deməli bu qrafiki çəkərsək, rho-nun T-dən asılını çəkərsək, müəyyən bir qiymətdən yenə rho 0-dan deməli artıma keçəcək. Deməli bu hissəni də anlatdıqdan sonra burada bir deməli fərziyyədən, yəni yoxlanılmış bir deməli təcrübə haqqında danışım. Bu təcrübə deməli Okameli-Komes haqqında, deməli Okameli-Komes yəni bir təcrübə keçiribdi və bu təcrübədə bu nəticəyə gəlib ki, onun fərziyyəsinə görə əgər temperatur artanda müqavimət də artırsa, o zaman deməli o temperaturu aşağı salarsaq, o zaman müqavimət azalacaq və naqildə deməli daha yaxşı cərəyan keçəcək. Yəni məqsədimiz nə idi? Müqavimət artanda, madəm ki temperatur artır və müqavimət də demişdik ki, 1 bölünsün i ilə, yəni cərəyan şiddəti ilə deməli tərs mütasib olduğu üçün, o zaman deməli buradakı deməli biz temperatur azaldaq, temperatur azalanda avtomatik müqavimət də azalacaq və o zaman deməli müqavimət azaldığına görə deməli naqildən keçən cərəyan isə artacaq. Yəni daha yaxşı cərəyan əldə edəcəyik. Deməli ən başda burada deyirlər ki, civəni soyudurlar və görürlər ki, metal naqil ifrat keçirici rolunu oynayır. Yəni həddindən artıq cərəyan keçməsi. Və həddindən artıq cərəyan keçən zaman deməli belə bir nəticəyə gəlirlər ki, bunu bir qrafiklə deməli təsvir eləyək. Rho-nun deməli T-dən asılılığı deməli müqavimət kəskin şəkildə sıfıra yaxınlaşır və bu hissədən deməli aşağı doğru gəlir. Bura bu nöqtə civə üçün nöqtə 4.1 Kelvin almışlar və bu hissə üçün temperaturda, bu hissə üçün biz deyirik deməli cərəyanda yaranan ifrat keçiricirik və deməli burada temperatur üçün aldığımız nəticə deyirik böhran temperaturu. Böhran temperaturunu xatırlayırsınızsa, doyan və doymayan buxar mövzusunda anlatmışdım. Aha. Deməli, indi burada deməli başqa nə əlavə edə bilək? Elə bir məsəl üçün burada zaman gəlir ki, metal naqilin müqaviməti kəskin olaraq sıfıra düşür. Yəni R o qədər yaxınlaşır ki sıfıra. Yəni məsələn bu ədəd oxudu, bu sıfırdır, bu 1-dir, bu 2-dir. İlk başda R məsəl üçün bu 3 nöqtəsində olsun. R bu hissəyə o qədər kiçik limitlərdə yaxınlaşır ki sıfıra, yəni çox yaxın olur. Və bu halda deyirlər ki, metal naqilin müqavimətin itirdiyi deməli temperatura biz deyirik böhran temperaturu. Həm burada göstərdik, həm də burada göstərdik. Burada daha yaxşı aydın olmur. Deməli bu nöqtədə böhran temperaturu daha yaxşı aydın olmur. Bu hissə üçün baxa bilərik. Yəni müqavimətin çox kiçik, yəni sıfıra yaxınlaşmasına artıq macal qalmasına buna deyirlər böhran temperaturu. Yəni metalın artıq belə deyim də halı olmur, yəni tutunacaq. Metal öz xassəsini saxlaya bilmir, öz formasını saxlaya bilmir. Və bu deməli təcrübə üçün deyirik ki, deməli civə üçün böhran temperaturu 4.1 Kelvin. Yəni bu təcrübədə civə 4.1 Kelvində müqavimətini itirir.
Və ifrat keçiricilərin metallardan əsas fərqi deməli temperaturdur. Yəni temperatur dəyişməsi ilə xarakterizə olunur. Bu deməli metallarda olan bir hissə idi. İndi keçək deməli məhlullarda. Məhlullarda elektrik cəryanı. Məhlullarda elektrik cəryanı, buna həmçinin başqa bir adla da elə indi onu deyəcəyik. Məhlulların və ya deməli ərintilərin elektrik cəryanına, deməli elektrik cəryanı keçirən maddələrə elektrolit deyilir. Yəni hər məhlul, yəni daha doğrusu deməli bütün məhlullar elektrik cəryan keçirmir. Yəni məhlullar deyərsə bütün hamısına aid etmiş olur. O zaman burada bir aid edici bir cümlə yazıram ki, məhlulların ancaq elektrik cəryan keçirən deməli kateqoriyasını deyirik elektrolitlər. Daha doğrusu bunu düzgün yazaq. Aha. İndi, məsəl üçün, biz deməli, kimyadan bilirik ki, saf su, deməli, o qədər safdır ki, içərisində, deməli, iyonlar ciddiyə alına bilməyəcək qədər, belə deyim də, mahiyyətsizdir və saf su, deməli, elektrik cəryan keçirmir. Yəni, məhlul kimi cəryan keçirməyəcək. Yəni, məhlul bu hissədən nə ortaya çıxır? Məsəl üçün, bunu bir deməli, burada təcrübə kimi göstəreyim. Məsəl üçün, bu hissə sudur. Bu hissə sudur. Məsəl üçün, bura saf su qatdıq və deməli bu elektrolitdən hər iki ucunu suya bandıq. Bura bir dənə ampermetr çəkək ki, inciməsin. Bura bir dənə akkumulyator çəkək. Bu hissəni də deməli birləşdirək bura. İndi bu hissəyə biz deməli deyəcəyik, deməli bu böyük hissəyə nə deyəcək? Müsbət. Bu hissə nə deyəcək? Mənfi. Müsbət gəlir, təbii ki, burada mənfi olacaq. Burada isə mənfi, deməli burada müsbət, burada mənfi olacaq. Və biz demişdik ki, müsbət yüklü iyona deyirlər, deməli kation, mənfi yüklü deyirlər anion. Və deməli müsbət yüklü deməli müsbət yüklü hissəyə, müsbət yüklü məhlula deyirik anod. Bu mənfi yükləri toplayan özündə isə katod olacaq. Katod. Mənfi yükləri toplamır, daha sonra müsbət yükləri toplayır. Sadəcə mənfin yerində duran katoddur, müsbətin yerində duran anoddur. Bəzən uşaqlar səhv salır, deyirlər ki, mənfi axı anoddur axı. Mənfini təbii ki, özünə xas eləməz axı. Mənfi təbii ki, müsbət olan, yəni bu deməli kationlar özünə çəkir. Ona görə bu hissəyə deyirik katod. Aha. Bu hissədən indi görürük ki, buradakı əsas yük daşıyıcılar nədir? Müsbət və mənfi deməli hissələr var. Və bura məsəl üçün bir şey yazaq. Məsəl üçün kuprum xlor yazaq. Bilirik ki, bu hissə deməli bunun bu hissəsinə aid isə bura mənfidir, xlor turşusu isə deməli müsbətdir, bura isə deməli mənfidir. Və deməli müsbət olan mənfiyə gedəcək, mənfi olan da müsbətə gedəcək. Və burada deyirik ki, əsas yük daşıyıcılar burada müsbət və mənfi iyonlardır. Müsbət və deməli mənfi iyonlar. Aha. Və bu hissədə deməli elə bir hal gəlir ki, məhlul daxilində iyonların parçalanması baş verir və buna deyilir deməli kimyadan bildiyimiz kimi elektrolitik deməli dissosiasiya hadisəsi. Elektrolit dissosiasiya hadisəsi üçün o zaman biz belə bir şey yaza bilərik ki, ayrılan məhlul üçün iyonlarına ayrılan məhlul deməli maddələrin sayı, daha doğrusu yəni iyonlaşmış iyonların sayı bölünsün iyonların ümumi sayına və vurulsun 100%. Yəni bunu faydalı iş əmsalı kimi də yadda saxlaya bilərsiniz. Və bu hissədə görürük ki, mənfi və müsbət yüklü deməli iyonlar burada xarakterizə olunur və burada tam dövr olduğu üçün burada deyirik ki, Ohm qanunu ödənilir. Ohm qanunu ödənilir. O zaman Ohm qanunu ödənilirsə volt amper
xarakteristikasını çəkək. I-nin U-dan asılılığı bu hissədən başlayacaq. Deməli, bu qrafikdə U-nun burada başlamasının səbəbi odur ki, gərginlik çox kiçik qiymətlərdə, yəni gərginliyin çox kiçik qiymətlərində oksidləşmə, reduksiya prosesi baş vermir. Yəni gərginlik çox kiçik olduqda cəryan yaranmır. Cəryanın yaranması üçün gərginliyin müəyyən bir qiyməti olmalı, yəni müəyyən bir sərhədi olmalıdır. Bu sərhədin altında qaldığı müddətcə cəryan yaranmır. Yəni I yaranmır. Amma bu sərhədi keçdikdən sonra deməli burada cəryan yaranmış olacaq. Yəni bu hissədə gərginliyin minimal qiyməti, yəni burada gərginliyin sərhəd qiyməti yaranır. Sərhəd qiyməti. Bu orta məktəbdə düzü yazılmır. Ona görə də sizin ağlınızı çaşdırmayaq. Bu gərginliyi deməli buradan silək. Yəni burada gərginliyin həddidir. Və burada əgər ki temperatur artırarsa məhlullardakı iyonların deməli bölünməsi daha da çoxalacaq. O zaman müqavimət temperaturla müqavimətin temperatur əmsalı üçün biz nə yaza bilərik? Alfa mənfi qiymət alır. Alfa mənfi qiymət alırsa, o zaman bunun müqavimətin temperaturdan asılı qrafikinə baxdığımız zaman deməli buradan müəyyən qiymətdən başlayacaq və sıfıra doğru yaxınlaşacaq. Yəni bu hissədə elə hal gəlir ki, temperatur azaldığı zaman müqavimət də azalmağa deməli başlayır. Və burada deməli məhlullarda əgər cəryan keçərkən elektrodlar üzərində anod və katod olursa və yəni bu hissəyə deməli bu iyonların, bu maddələrin toplanması hadisəsinə elektroliz deyilir və bu deməli bu şərti, yəni bu deməli fərziyyəni elektrolizi Faraday qanunları ən əsası göstərir. Faradayın iki qanunu var. Hər ikisini nəzərə yetirək. Faraday qanunları. Bunu qısa bir nəzər kimi yadda saxlaya bilərsiniz. Faraday qanunlarının deməli birinci hissəsinə baxaq. Birinci qanun. İlk qanunda burada deyilir ki, M bərabərdir K vurulsun Q deməli düsturunu yazacağıq və ya məsəl üçün bunu uşaqlar belə yadda saxlayırlar. M nədir? Kütlə, kütlənin vahidı nədir? Kiloqram. Bunu belə yadda saxlaya bilərsiniz. Buradan bu deməli uyğunluğa əsasən bu qrafikdə çəkərsək, deməli M-in Q-dən asılılığı nəyə verəcək bizdə? Buradakı alfa bucağını deməli taparsaq, tangens alfa bərabərdir K-ya. Buradakı K deməli nədir? Bunu yazaq. Deməli elektrokimyəvi ekvivalentdir. Ekvivalent. Və deməli bu K-nın vahidi deməli 1. Buradan görünür ki, deməli buradan K bərabərdir Q bölünsün M, daha doğrusu üzr istəyirəm. Deməli M bölünsün Q-dən, deməli buradan o zaman M bölünsün Q kiloqram bölünsün kulon olacaq və bunu da açanda amper vur saniyə, kiloqram da vahidi ilə kiloqramdır. Bu hissədən də belə qalacaq. Yaxşı, gəlin bu düstur üzərində biraz da oynayaq. Bu düstur üzərində bizim favori, deməli, hobimiz olan bu düsturlar üzərində biraz oynayaq. M bərabərdir K2 düsturu. Q üçün deməli sabit cəryan nə almışıq? IT, o zaman olacaq KIT. Yaxşı, mən burada deməli I üçün nə ara bilərəm? U bölünsün R yaza bilərəm. O zaman K vurulsun U bölünsün R vurulsun T yaza bilərəm. Yaxşı, bizim deməli xatırlayırsınızsa sabit cəryan qanunlarını demişdik ki, sahə içərisində əgər ki tam dövrə hissəsi üçün görülən iş, görülən yəni enerji burada Q-nü xarakterizə edilir. O zaman Q üçün biz nə yaza bilərik? Deməli buradan Q bərabərdir. Enerjini deməli W ilə işarət etdik. Burada U yazdıq. O zaman bu hissə üçün deməli buradan yazırıq ki, K vurulsun deməli W bölünsün U olacaq. Və deməli bu hissədən də bir şeyi də nəzərinizə çatdırmaq istəyirəm ki, K nə M-dən, nə Q-dən deməli asılı deyil. M isə dedik ki, deməli U-dan necə asılıdır?
Buradan baxaq. Heç nə bilmirik, sadəcə düsturdan baxaq. M, bu da necə asılır? Düz mütənasib asılır. Yəni bu qrafik oxumalar da fizikanın əsas işlərindən biridir. Yaxşı. M, U ilə madəm ki deməli düz mütənasib asılıdırsa, bəs burada nələr sabit qalır? Bu zaten sabitdir. Sabit kimi götürə bilərik. Zaten elektrokimyəvi ekvivalentdir. Bunun işimiz yoxdur. Zaman da biz nə bilək, müəyyən zaman intervalındakı ayrılan məhlulun kütləsi üçün yaza bilər. O zaman bizim işimiz deməli bu hissə üçün olacaq. Yəni buradan K getdi, T getdi. Onu da zaten biz M ilə U-nun asıllığını veririk. O zaman R-in sabit qiymətində bu qrafik uyğundur. Deməli, R bərabərdir, konstant olacaq və düstur nə olacaq burada? M bərabərdir K vurulsun, U bölünsün, R vurulsun, T kimi alınmış olacaq. Və həmçinin deməli buradan enerji üçün nə yaza bilərik? Enerji üçün deməli M-in deməli U-dan asılılığı W-nun konstant olduğu zaman da deməli tərs mütənasib asılı olacaq. Zaten K ilə işimiz yoxdur. Bu sabit olan zaman, bu konstant olan zaman bununla deməli tərs mütənasib asılı olacaq bu halda. İndi bu düsturda deməli yazaq buradan. Deməli M bərabərdir K vurulsun U, daha doğrusu W bölünsün U bu halda olacaq. Bu birinci qanun. İndi keçək ikinci qanuna. İkinci qanun. İkinci qanunda deməli bizə sadə bir düstur verilir. M bərabərdir 1 bölünsün Y vurulsun N-a vurulsun M bölünsün N düsturu verilir. Bu hissəyə biz molyar kütlə deyirik. Molyar kütlə. Bu hissəyə isə deyirik valentlik. Valentlik. Və buradan deməli kütlə molyar kütlə ilə düz, amma deməli 1 bölünsün N, yəni ayrılan molekulların valentliyi ilə tərs mütənasib aslı olacaq. Hətta bunun da deməli hər deməli mövzu izahımıza maraqlı isbatlar göstərir. Bu isbatı da deməli bu videonun ikinci hissəsini göstərir ki, bu mövzunu da isbatsız qoymayaq. Deməli uşaqlar bu ilk hissə idi. Deməli ilk hissədə deməli iki hala baxdıq. Ümumiləşdirərsək deməli metallarda bir elektrik cərəyanına baxdıq, bir də məhlullarda elektrik cərəyanına baxdıq. O zaman gələn dəfəki mövzularda isə deməli yəni gələn dəfəki mövzu izahımızda isə deməli daha fərqli mühitlərdə, daha fərqli xassələrdə deməli elektrik cərəyanına burada nəzər yetirəcəyik. İlk mövzu izahından bu qədər. İkinci mövzu izahını mütləq gözləyin. İsbatlarla dolu gözəl bir video olacaq. Özünüzə yaxşı baxın, sağ olun.